Koronavirüs enfeksiyasının yayılmasının karşısının alınması istikametinde görülen tedbirler devam ettirilir. Nazirler Kabinetinin yanında operatif qərargahdan Big Az'a verilen məlumata əsasən növbəti addım kimi Azərbaycan Respublikası ərazisində fəaliyyət göstərən kafe, restoran, çayxana, internet klubları və adamların toplaşdığı başqa İctimai İAŞə müəssisələrinin iş müddəti martın 22-sindən başlayaraq səhər saat 9:00-dan 15:00-a dək müəyyən edilir. İctimai İAŞə müəssisələri saat 21:00-a dək onlayn sifarişlər əsasında məhsullarını ünvanlara çatdıra və vətəndaşlara evə götürmək üçün qida sata bilərlər. Məqsəd vətəndaşların təmas imkanlarını minimuma endirmək, eyni zamanda zəruri qidalanma imkanlarını da saxlamaqdır. Qaydanı pozan müəssisələr sərt şəkildə cəzalandırılacaq.